Onlar pulu məndən istədilər, dedilər sağ obyekt də verəcək, ev də verəcək. Bir hissəsini satarsan, bir hissəsini də özünə saxlayarsan, nə qədər istəyərsən. Mən də dedim, tak qohum da. Gördüyünüz bu şəxsin etirazına səbəb yaxın qohumu tərəfindən aldadılaraq 336 min manatının əlindən alınmasıdır. Bəli, doğru eşitdiniz. Nə az nə çox, düz 336 min manat. Dodaq uçuğladacaq bu məbləği Habil Nağıyev illərlə zəhməti ilə topladığını deyir. Gözləmədiyi halda çıxılmaz vəziyyətə düşən Habil Nağıyev çarəni verişimizə müraciət etməyi də görüb. Müsahibim deyir ki, 336 min manat pulum əmim oğlu tərəfindən dələduzluq yolu ilə əlimdən alınıb. Yaxın qohumu tərəfindən zərbə aldığını deyən müsahibim illərlə yığdığı pulun bir gündə ovcundan sovrularaq yoxa çıxdığını yana-yana qeyd edir. Əmisi oğlu bina tikintisinə başlamadan öncə Habil Nağıyevə maddi yardımla bağlı müraciət edir. İndi pulu ona görə verdim ki, qardaş, pulu onlar bina tikirlər. Bina tikirlərinə görə də pul ehtiyac vardı, onlar da bilirdi. Bu dollar qalxanda, qalxan mamətlərdə. Onda onlar bilirdi ki, məndə pul var. Verdim, razılaşdıq, verdim. Sonra bir müddət 2-3 ay keçmişdi, ma 3 dənə ev, bəs imkanımız yoxdur, 3 ev götür. Mən də razılaşmadım. Dedim, onda pulumu qaytar ver. Pulumu qaytar ver, bir gün verəcəm, səhər verəcəm, axırı bir gün eşitdim ki, bunlar tutulub. Bütün bunlar azmış kimi Habil Nağıyev deyir ki, daha çox pulum olsaydı onu da verərdim. Müsahibim çarəsizlikdən ona edilən təkliflərlə razılaşsa da, sonda bu təkliflər də elə Habil Nağıyevin pulu kimi bir anda suya düşür. Bir maşınım vardı, onu da satıb vermişəm çörək puluna görə. Bax, elə o qutardı da məhv oldum mən. Oğullar istədi, da biz də qohumuq da. Da bir qohumluğa görə verdim. Yəni aramız düşmən kimi, da bir insan ki pulunu alıb yerlər, nətər olmalıdır vəziyyət. Bizim saat aramızda bir düşmançılıq. Habil Nağıyev indi vəkil məsləhətinə ehtiyac olduğunu deyir. Mən vəkil lazımdır, imkanım yoxdur vəkil tutam. Vəkili məsləhətinə ehtiyacım var. Mənə yəni düzgün yol göstərsin, mən o pulu ala bilim onlardan. Biz də bütün bu deyilənləri Vəkillər Kollegiyasının üzvü Vəkil Seymur Yusifli ilə dəqiqləşdirmək qərarına gəldik. Əgər 336 min manatın manat hesabına məhkum və ya təqsirləndirilən şəxs gedib hansısa bir əmlak alıbsa və o əmlak müsadirə olunubsa, cinayət yolu ilə əldə olunmuş pul vəsaitinə görə, həmin 336 min manatın sahibi, yəni həmin vəsait hesabına həmin əmlak alındığına görə, həmin şəxsin özü əmlakın qanuni sahibi olduğundan, həmin müsadirə zamanı ilk öncə ona dəymiş zərər ödənilir. Ondan sonra həmin əmlak dövlətin nəfinə keçirilməlidir. Əgər şəxs cəza çəkmə müəssisəsindədirsə, cəza çəkmə müəssisəsi həmin şəxsi müvafiq işlə təmin etməli və təmin olunmuş işin hesabına əldə olunan əmək haqqı hər ay üçün həmin şəxsə dəymiş zərərin ödənilməsi hesabına daxil edilmelidir. İcra sənədinin icra olunmasına dair hər hansı bir iş görülmürsə, təbii ki, o halda həbs yerindən bağlı, cəza çəkmə müəssisəsi ilə bağlı zərər çəkmiş şəxs o halda Azərbaycan Respublikasının Ədliyyə Nazirliyinə və ya məhkəməyə müraciət etmək hüququ var. Vəkil Seymur Yusifli həmçinin vətəndaşların bu kimi dələduzluq hallarından özlərini necə qorumalı olduğuna da aydınlıq gətirdi. Eyni zamanda mən vətəndaşların da diqqətinə çatdırmaq istəyirəm ki, əgər hər hansı daşınmaz əmlaka vəsait qoyurlarsa və ya hər hansı daşınmaz əmlakın alqı-satqısını həyata keçirirlərsə, o halda həmin müqavilələr mütləq şəkildə notarial qaydada təsdiq olunmalıdır və ən əsas tövsiyəm də ondan ibarətdir ki, bağlanan bütün müqavilələr yazılı şəkildə rəsmiləşdirilməli və insanlar etibar etdiyi şəxslərlə müqavilə münasibəti dərinə girməlidirlər. Habil Nağıyevin probleminə gəlincə isə ona bundan sonraki mərhələdə nələr etməli olduğunu vəkil şərh etdi. Amma həm söhbətimizin pulunun qayıdacağı onun kimi bizim özümüz üçün də müəmmadır. Çünki bir anda 336 min manatı əlindən verən onun belə asanlıqla geri alına bilməyəcəyini də bilməli idi.